gəlinlərin daşı düşsün, nə siləcək bətirizin başının ortasına. Bilsən kimlərin qiyməti var? Ərləri evdə otura-otura ər və ər sevgililərinə ev aldıran, maşın aldıran, qızıl aldıran, ərlərinə də mən özüm eləmişəm deyənlərin bəxti var bu həyatda. Elələrin də ərləri axırda tutacaq, bir sözdə nə eləyəcək? Elə qadınların bəxti var bu həyatda. Bir əlində qarpız, bir əlində yemiş saxlayanların. Elələrin başına and içirlər, namuslu qiriyyətli deyirlər. Qurban olum Allaha, Allaha maşqara çıxardır elələrini. Elə qadınlar üzdə özlərini tərbiyəli göstərirlər deyə başlarına and içirlər. Daydı milləri qırağlarda yemədiyi poxlar qalmayıb. Mənim kimi həyatsızların dalına vedir, bağlamadıq vedirə qalmadı. El içinə qohum içəndə çıxanda ərlərini elə qucaqlayıb öpürlər. Cəmaat deyir, bu yəqin ərindən ötürü ölür. Daydı milləri ərin petşoklayır. Azdır elə qadınlar. Cəmaatın içində ərin öpür qucaqlayır. Deyərsən, ay Allah, bunun ərindən yoxdur. Bu ərin ölənə qədər bıraxmayacaq. Daydı milləri ər işə gedəndən sonra telefonda çıxıdı, çıxıdı, rakıdı, çıxıdı.